falan biosumuz avtotrof və heterodrof canlılarda maddələr və enerji mübadiləsidir. Yəni fotosintez, xemosintez və energetik mübadilədən danışacağıq bu dərsimizdə. İlk öncə avtotrof və heterodrof anlayışını bir xatırlayaq. Bunların hər ikisi qidalanma formasıdır. Avtotrof qidalanmada canlılar özlərinə lazım olan üzvi maddələri özləri sintez edirlər. Az enerjili olan qeyri-üzvi maddələrdən istifadə edərək yüksək enerjili üzü maddələrlə sintez edən canlılara biz avtotrof canlılar deyirik. Bunlara da fotosintez edicilər və xemosintez edicilər aiddir. Fotosintez edicilərdə xüsusi xlorofil pigmentinin iştirakı ilə baş verirdi bu proses və onlar enerji mənbəyi olaraq da günəş enerjisindən istifadə edirdilər. Xemosintez edicilər isə enerji mənbəyi olaraq kimyəvi maddələrin parçalanması zamanı ayrılan enerjidən istifadə etmiş olan canlılara deyilir buraları yəqin ki, xatırladıq. Heterotroflar isə hazır üzvi maddələrdən istifadə edən canlılardır. Deməli, fotosintez edici canlılarda, dediyimiz kimi, xlorofil pigmentinə ehtiyac var. Bu xlorofil pigmenti fərqli-fərqli yerlərdə yerləşə bilər. Bunları da necə öyrənəcəyik? Deməli, 3 aləmdə, bitkilərdə, heyvanlar və bakteriyalar aləmində fotosintez edici, yəni avtotrof qidalanan canlılar var idi. Deməli, Bitkilərin əksəriyyəti fotosintez edicidir, deyə bilərik. Amma hamısı fotosintez edicidir. Yəni bütün bitkilər fototrofdur, demək olmaz. Çünki parazit bitkiləri də var. Onlarda hər hansı fotosintez edəcəyi bir sahə mövcud deyil. Xlorofil pigmentinə malik olmadıqları üçün rahat qidalanma üsulu da tapıblar. Yəni parazitlik edərək başqa canlılar hesabına qidalanırlar. Bir də özlərini əziyyət verib fotosintez etmirlər. Bitkilərdə, məsələn, ibtidai və ali bitkilərdə də xlorofil pigmenti fərqli strukturlarda yerləşəcək. İbtidai bitkilər olaraq biz yosunları bilirik və yosunlarda xlorofil pigmenti xromatoforda yerləşir. Ali bitkilərdə isə ali toxumlu istər ali sporlu bitkilər olsun ümumiyyətlə önlük olaraq ali sözü varsa bütün ali bitkilərdə xloroplastlar var idi yəni plastidlər var idi artıq xlorofil pigmenti də burada xloroplastlarda yerləşirdi ki ə, deməli tilakoidlərin membranının üzərində xlorofil pigmentlə rast gəlinir bunlar oldu fotosintez edəcəyib və həqiqətən fototrof bitkilərdə xlorofil pigmentinin yerləşmə yeri. Heyvanlar aləmində Evglenada və Volvoxda biz xlorofil olduğunu öyrəndik. Volvoxun hər hüceyrəsində bir xlorofil pigmenti olurdu. Evglenada isə 20-25-ə qədər olurdu. Amma Evglena və Volvox sadəcə fotosintez edici deyillər. Onlar heterotrof yollarla da qidalanıb bilirlər. Buna görə də mixotrof canlılar hesab olunurlar bakteriyalar aləmi bakteriyalarda həm də fotosintez hadisəsi ilk dəfə meydana çıxmış olacaq. Bakteriyalardan qırmızı, yaşıl və sianobakteriyalar, yəni göy-qırmızı yosunlar fotosintez edicidirlər. İlk dəfə də qırmızı və yaşıl bakteriyalarda fotosintez hadisəsi yaranıb, yəni günəş enerjisindən istifadə etməklə üzvi maddə sinttez etmək bu proses ə, qırmızı və yaşılı yoğurtlarda yaranıb. Amma ilk əsl fotosintez edicilər, yəni fotosintez edərək atmosferə də oksigen qazını xariz edənlər sianobakteriyalardır. Bu cəhtdən sianobakteriyalar, yəni göy yaşılı yoğurtlar digərlərindən fərqlənirlər. Bir də xemosintez hadisəsi var idi. Xemosintez isə ə, sadəcə bakteriyalar aləmində təsadüf olunur. Xemosintez edici bakteriyalarda elə kimyəvi elementlərin adları ilə uyğun gəlir. Məsələn, dəmir, kükürd, hidrogen, azot nitrifikasiya denrifikasiya və sair bu kimi bakteriyalar hər biri müəyyən bir elementin adına uyğun olduğu üçün rahatlıqla fotosintez ediciləri də ə, tanıya bilərik, seçə bilərik. Fotosintez edicilər dediyimiz kimi kimyəvi maddələrin parçalanmasından, reaksiyalardan ayrılan enerjidən istifadə edirlər. Onların enerji mənbəyi günəş deyil, amma yer üzündəki əksər canlılar üçün enerji mənbəyi təbii ki günəşdir. Bir çox canlılar, bitkilərin əksəriyyəti günəş enerjisindən istifadə etməklə fotosintez edirlər. Bakteriyalar içərisində də dedik fotosintez edicilər hansıları idi? Qırmızı, yaşıl və siano bakteriyalar. Bunların istifadə etdiyi hidrogen mənbəyi fərqli olduğu üçün hamısı sərbəst oksigen yarada bilmirlər. Hansı mənbələrdən istifadə edirlər hidrogen üçün? Buna baxaq. Deməli, qırmızı bakteriyalar hidrogen mənbəyi olaraq hidrogen sulfiddən, H2S-dən istifadə edirlər. Yenə günəş işığının təsiri ilə və xlorofilllə xlorofillin iştirakı ilə ə, üzü maddə sintiz edirlər və hidrogen sulfidin hidrogenini qopardaraq özləri atmosferdən karbon qazını mənimsəyirlər. Karbon qazının da tərkibində karbon və oksigen var və bunlar glukoza sintiz etməlidirlər. Glukozanın tərkibində isə yenə karbon, oksigen və hidrogen var. Həmin bu hidrogenə olan tələbatı hidrogen sulfidən alırlar. Hidrogen sulfidən hidrogenini qopardıb glukoza no sintez edirlər və burdakı kükürd də sərbəst olaraq ayrılmış olur reaksiya nəticəsində. Daha sonra yaşıl bakteriyalar. Yaşıl bakteriyalar isə hidrogen mənbəyi olaraq elə hidrogenin özündən istifadə edirlər və əlavə məhsul olaraq da burada yenə glukoza əsas məhsul olaraq sintez olunur. Əlavə olaraq da su yaranmış olur. Siyanobakteriyalar isə biçiklərdə olduğu kimi Karbon qazını yenə məmləmsirlər, daha sonra sudan istifadə edirlər. Yenə işıq və xlorofilin iştirakı ilə reaksiya gedir. Burada glukoza sintez olunur. Əlavə olaraq da, yəni burada yenə suyun tərkibindəki hidrogen glukoza da istifadə olunmaq üzrə ayrıldı. Sudan qalan oksigen isə sərbəst halda atmosferə xariz olundu. İlk dəfə də atmosferə oksigeni xaric edən canlılar da yenə bakteriyalar, sənə bakteriyalar növü oldu. Bununla da artıq atmosferə oksigenin xaric edilməsi, təbii ki, bu minlərlə illər ərzində baş verib, yəni uzun bir illər ərzində baş verib. Atmosferdə oksigenin miqdarının, qatılığının artması da oksigenli tənəffüs, yəni aerob tənəffüsün yaranmasına səbəb oldu. Bakteriyalarda deməli bilirik ki, hər hansı bir membranın orqanoid yoxdur. Bunlarda xlorofil pigment vəs harda yerləşir? Siyanobakteriyalarda öz membranlarının daxilə çökməsindən fotosintetik membran əmələ gəlir. E, deməli, xlorofillər burada yerləşir və fotosintez prosesi də bu fotosintetik membranın üzərində gedir. Amma qırmızı və yaşıl bakteriyalarda isə sitoplazmada sərbəst şəkildə yerləşir pigmentlər və fotosintez hadisəsi də sitoplazmada getmiş olur bu hissələrdən danışdıq, gələk fotosintezin əsas prinsipinə gedişatına. Fotosintezin getməsi üçün biz əsas fotosintezi bitkilərdə baş verən fotosintez hadisəsi misalında öyrənəcəyik bundan sonra. Fotosintezin getməsi üçün müxtəlif tələbatlar ödənilməlidir. Yəni müxtəlif içlər daxili, istərsədə xarici amillər yerli yerində olmalıdır ki, qədərində olmalıdır ki, fotosintez prosesi baş verə bilsin. Bunların da təbii ki, nisbətindən asılı olaraq fotosintez daha sürətli daha ay yavaş daha məhsullar və yaxud da daha az məhsuldan olaraq gedə bilər. Nədir bu daxili və xarici amillər? Daxili amillər dediyimizdə bişkinin özünün sahib olduğu amilləri nəzərdə tuturuq. Məsələn, fotosintez gedəcək səthin sahəsi, yəni bitkinin ölçüsü ola bilər, yarpağın ölçüsü ola bilər. Yəni ağac və ot bitkisi arasında da təbii ki, burada nisbət dəyişik olacaq. Daha sonra bitkinin sahib olduğu xlorofil pigmentlərinin miqdarı, bildiyimiz kimi, fotosintez bu xlorofillərlə də gedəcək. Pigmentin miqdarı yenə daxili amillər hesab olunacaq. Prosesin gedişində iştirak edəcək fermentlərin miqdarı və ağızcıqların miqdarı. Ağızcıqlar nəyə görə əhəmiylidir? Çünki ağızcıqlarda bilirik ki 2 qapayıcı hüceyrədən ibarətdir və hər bir qapayıcı hüceyrədə də bir xlorofil pigmenti var. Təbii ki, ağzıqların sayı çoxaldıqca xlorofil pigmentinin də sayı çoxalmış olur. Bu da yenə daxil amillərə misaldır. Bir də xarici amillər var. Yəni artıq ətraf mühitdəki amillərdir bunlar. Nədir? Məsələn, havanın temperaturu, havadakı karbon qazının miqdarı, işığın şiddəti, işığın dalğa uzunluğu, yəni spektrı. Bundan başqa bitkinin qəbul etdiyi su və suda olmuş mineral maddələrin miqdarı hər biri fotosintezin gedişinə sürətinə təsir göstərən amillərdir. Məsələn, burdakı qrafiklərdən baxaq, hansı istiqamətdə təsir göstərmiş olacaq. Karbon qazının miqdarı ilə ilki öncə başlayırıq. Deməli, karbon qazının miqdarı ə, artdıqca fotosintezin sürəti də artmağa başlayır, amma müəyyən bir həddə qədər. Yəni karbon qazı artdıqca fotosintez də daha sürətli gedəcək ə, deyə bir şey yoxdur. Müəyyən bir həddə qədər fotosintez sürətlənir, daha sonra sabitləşir daha sonra gəldi işığın şiddətindən. İşığın şiddəti də yenə karbon qazında olduğu kimidir. E, müəyyən bir həddə qədər işığın şiddətindən də əsl olaraq fotosintezin sürəti artır, daha sonra isə sabitləşmiş olur. Temperatur necə təsir göstərir? Temperatur 25-35 dərəcə arasında fotosintez e, daha sürətli getmiş olur. Amma bundan da çox e, temperatur olarsa, yəni istilik artarsa, o zaman fotosintezin sürəti azalmağa başlayır və hətta zəifləyərək dayanır ə stil ilə bağlı da, deməli müəyyən bir həddə fotosintez gedirdi, sıfırdan götürməyəcək, biraz yuxarıdan götürəcək. 25-30 arasında maksimal olacaq, 30-u kəsdikdən sonra isə aşağı gedib və tədricən dayanacaq. Xlorofilin miqdarı necə təsir göstərəcək? Xlorofil nə qədər çoxdursa, fotosintez bir o qədər çox baş vermiş olacaq. Yəni ə, xlorofillə əlaqəli olaraq üzü yuxarı artan qrafik götürəcək və birdən işığın dalğa uzunluğu İşığın dalğa uzunluğu deməli bənövşəkdən qırmızıya doğru saysaq hər cür bir 7 spektrimiz var bizim və bunlardan göylə qırmızı spektrlər arasında fotosintez sürətlənmiş olur, amma yaşıl və sarılarda isə azalmış olur. Buna görə də göy qırmızı və qırmızıda maksimal göstərəcək, yaşıl və sarıda isə minimal göstərəcək. Deməli yanma ayan bir sürətlə başlayır, göydə artır, yaşıl sarıya gəldikdə azalır, qırmızıya keçdikdə artır. E, bu şəkildə deməli bir qrafikimiz olacaq bizim. E, Qırmızıdan da keçdikdən sonra, yəni burada bu qədər azalmayacaq əslində. Biraz daha belə aşağıya doğru meyllənmiş olacaq. Bu şəkildə deməli qrafiklərindən ifadə edə bilərik. Gələk fotosintezin cədi şatına baxaq. Fotosintez 2 mərhələdən ibarətdir. Onun deməli bir işıq mərhələsi, bir də qaranlıq mərhələsi olur. İşıq mərhələsinin bucür adlandırılmasının səbəbi ondan ibarətdir ki, prosesin getməsi üçün işığın olması vacibdir. Və burada da söhbət əsasən günəş işığından gedir, amma süni işıqlandırma şəraitində təmin etməklə yenə fotosintezi davam etdirmək mümkündür. İşıq fazası necə baş verir? Deməli, xloroplastlarda gedir bildiyimiz, kimi, yəni biz bitkilərdən danışdığımıza görə, ali bitkilərdən danışdığımıza görə, prosesi xloroplastlarda gedən fotosintez olaraq öyrənəcəyik. Xloroplastlarda və onların qranllarının tılakooidlər üzərində xlorofil pigmentləri yerləşir və həmin bu xlorofil pigmentlərinin iştiraki ilə fotosintez prosesi baş verir. İlk mərhələdə oksigen ayrılır, enerji olaraq ATP ayrılır və hidrogen ayrılır. Daha sonra qaranlıq fazaya birinci mərhələdə ayrılmış hidrogen və ATP keçir. Orada da karbon qazının iştiraki ilə qaranlıq fazada üzvi maddə glukoza sintez olunur. Oksigen birinci işıq fazada yaranır sadəcə və atmosfera xaric olunur. Glukoza isə qaranlıq fazada yaranır. Qaranlıq fazanın adın bucır olmasının səbəbi onun həm işıqda, həm qaranlıqda gedə bilən bir faza olmasıdır. Yəni o ə, işığın olması vacib şərt deyil. İşıq fazasında vacib şərtdir, amma qaranlıq fazada isə işıq olmasa da gedə bilən proses olduğu üçün bunu qaranlıq fazı adlandırdılar. Fotosintez fotos işıq sintezis birləşmə deməkdir. Yəni işığın təsiri ilə ə, qeyri üzvi birləşmələrdən, az enerjili birləşmələrdən daha mürəkkəb quruluşlu üzvi maddələrin əmələ gəlməsi prosesidir. Daha sonra burada yaranmış deməli glikozadan, yəni monosaxaridlərdən digər mürəkkəb quruluşlu üzvi maddələr, zülallar, mürəkkəb polisaxaridlər, yağlar və s. hər biri də sintez oluna bilər. Əsas prosesi bəldəyə təməlini e, burada glukoza e, həyata keçirmiş olacaq. E, həmin glukozadan da digər hər bir canlının özünə məxsus olan maddələri, üzvi maddələri sintez oluna biləcək və e, deməli həmin proses xloroplastlar e, içərisində, onların stromasında e, həyata keçmiş olur. Romanın içərisində e, yaranan həmin maddələr e, müxtəlif yenə çevrilmələrə məruz qala bilirlər. Ümumi olaraq bir balaca tanışlıq indi dərindliyə də düşəcək. E, əsas e, bizə daha yaxşı başa düşmək lazımdır ki, hansı proses hansı fazada baş verir və ardıcıllığı da yenə lazımdır. Həmin bu şəkli bir daha baxırıq. İşıq fazda görək, işığın düşməsi vacibdir, su istifadə olunub, oksigen xarici olunub. İkinci fazada karbon qazı istifadə olunub və glukoza xaric olunub ancaq lay fotosintezin ilk mərhələsinə, yəni işıq fazasına. Xloroplastların qranlarında, yəni onların ə, daxili qırışlardan əmələ gələn qranları var idi. İki membranlı quruluşa sahib idi xloroplastlar, bildiyimiz üzrə bunu bir xatırlayaq. Onların xarici membranı, hamar daxili membranı isə qırışlar şəklində idi və bu qırışlar da Ə, qranlar əmələ gətirlər. Qranlar üst üstə yığılmış lövfəciklər, çünki bu lövfəciklərdə tilakoidlər deyilir. Tilakoidlərdən ibarətdir. Həmin ə, qranların tilakoidləri membranlar üzərində elektronlar olur. Işığın təsiri ilə bu membranda yerləşən elektronlar həyəcanlanmağa başlayırlar və həyəcanlanmış elektronlar sürətli hərəkət etməyə başlayır və öz orbitlərini tərk edirlər. Orbitlərindən çıxmış elektronlar e, deməli e, tilakoid membranının xaricinə doğru yığılırlar və burada mənfi bir yük yaratmış olurlar. Daha sonra yenə bu fazada xlorofilin e, artıq e, itirilmiş deməli elektronları e, suyun parçalanmasından ayrılan elektronlardan özünü tamamlamağa çalışır. Yəni öz yerini tutmağa çalışır. Yenə işıq fazada suyun fotolizi, yəni suyun parçalanması prosesi baş verir. Su OH və hidrogenə olacaq şəkildə parçalanır. Burada ayrılan hidrogen protonları yenə membranın bu dəfə daxili səthində toplanmağa başlayır. Membranın xariciində elektronlar toplandı, mənfi yüklü elektronlar mənfi sahə yaratdılar. Müsbət yüklü hidrogen protonları isə membranın daxili hissəsində yığıldılar və burada müsbət elektrik sahəsi yaratdılar. Müsbət bu sahə yaratdılar. Bir üçdə deməli oldu mənfi bir tərəfdə oldu müsbət və bunlar arasında potensiallar fərqi yaranmağa başlayır. Potensiallar fərqi də müəyyən bir həddə çatdıqda ki, bu hədd belə deyək 200 millivoltdu. 200 millivolta çatdıqda membranda düzülmüş ATP sintetaza fermenti olur. Onlar arasında proton kanalı açılır. Açılmış proton kanalından hidrogenlər sürətlə keçərək həm də burada enerji yaradaraq hidrogenlər hardadır içəridə. İçərədən xaricə doğru hidrogenlərin keçməsi baş verir. Və xaricə çıxan hidrogenlər burada enerji yaratdıqları üçün onlardan ayrılan enerji stromada olan adef adenzin difosfat tərəfindən istifadə olunur və tərkibinə bir ortofosfat turşusu qalığı birləşdirən adef atf-i əmələ gətirir və enerjini də atf şəklində toplamış olur. Suyun parçalanmasından eyni zamanda deməli OH da ayrıldı. Həmin bu OH-lar əvvəlcə mənfi yüklüydülər. Daha sonra onlar mənfi yüklərini, ə, yəni bu ə, hidroksil ionları mənfi yüklərini elektronlara verirlər. Elektronlar yenə öz ə, ə, əvvəlki vəziyyətlərini bərpa etmiş olurlar. Artıq ə, hidroksil ə, radikalları ə, burada sərbəst qala bilmir. Aktivliyə sahib olduqları üçün sərbəst qala bilmirlər və bir-birlərlə reaksiya girərək su və oksigen əmələ gətirmiş olurlar. Burada əmələ gəlmiş oksigen qaz halındadır və o bitki tərəfindən xarici atmosferə buraxılmış olur, yəni ətraf mühitə çıxarılmış olur. Oksigen əlavə məhsul olaraq yaranır və xaric edilir ünsiq fazasının əsas məhsulu ATP və bir də yenə hidrogen hesab olunacaq ki, hidrogen ilk öncə suyun tərkibindən ayrılmışdı. Bəs həmin bu hidrogenə nə oldu? Proton kanalına xarici çıxmış hidrogenlər yenə burda ATP kimi üzvi bir maddə olan NADF tərəfindən tutulur. NADF də enerji ilə sahibdir. NADF ilə birləşmə əmələ gətirir və NADF daşıyıcıdır burada. Hidrogen atomlarının da olmasını həyata keçirir. ATP və NADFli hidrogen birlikdə e, deməli stromaya keçirlər və artıq ikinci fazada, yəni qaranlıq fazada istifadə olunmaq üçün, belə deyək, hər bir maddə hazır şəkildə stromada yerləşir. Bundan sonra artıq qaranlıq faza başlaya bilər. İşıq fazanın məhsullarını xatırlayırıq. İşıq fazanın məhsulu nə oldu? Oksigen əlavə məhsul olaraq yaranmış oksigen atmosferə xarici olundu. ATF sintez olundu. İşıq fazada və bir də atomar halda olan hidrogen alındı ki, bu da qaranlıq fazada istifadə olunacaq. İşıq faza bu qədər. Gəldi qaranlıq faza. Qaranlıq fazada bəyəq işıq fazada dedik ki, hidrogen membranın içərisinə düzülmüşdü, belə. Sonra ATF sintetazanın yaratdığı proton kanalından xaricə çıxdı, yəni stromaya çıxdı. Stromaya çıxmış hidrogen Nadef tərəfindən tutulub, Nadefli birləşmə əmələ gətirdi. Bu zaman, e, deməli, xloroplastların stromasında davamlı olaraq 5 atomlu karbonlar, yəni pentozallar mövcud olur. Və bizc də karbon qazını udduğu üçün, karbon qazının da daxilində bir dənə karbon var. Tamın pentozalar karbon qazı ilə birləşib onun tərkibindəki bir karbonla özlərinə birləşib altı karbonlu heksozalar əmələ gətirirlər. 5 var idi. Karbon qazının bir dənəsini də aldı, altılı heksozanı əmələ gətirdi. Heksoza zəyiş birləşmədir, davamsız birləşmədir və rahatlıqla 2 dənə triozaya, yəni üçlü karbona bir e, parçalanmış olur. Daha sonra bu triozalar, deməli ATP-dən orta fosfat turşusu qalığı alırlar və NADF-in də gətirdiyi hidrogeni alaraq bir-birlərlə birləşib üzvi maddə olan glikozanı sintez etmiş olurlar. Təbii ki, burdakı triozların hər biri istifadə olunmadı. Artıq qalan triozlar yenidən 5 karbonlu pentozaların yaranmasında iştirak edirlər. Bu dövür yenidən davam etmiş olur. Bu hissəni bir daha baxırıq. Deməli stromada 5 karbonlu pentozalar var idi. Bu pentozalar atmosferdən qəbul olunan karbon qazının karbonu ilə birləşib 6 karbonlu heksozalar əmələ gətirdilər. Heksoza davamsız olduğu üçün 3 üç karbonlu triozalara parçalandı. Bu triozalar ATP-dən ATP-dən bir ortofosfat turşusu qalığı aldılar və təbii ki, ADP yaratmış oldular. NADF-in gətirdiyi hidrogeni aldılar və üzvi maddə olan glikozanı sintez elədilər. Bu, bu prosesdə bütün triozallar iştirak etmədiyi üçün artıq qalan trioza artıq qalıb. Bunlar yenidən birləşərək ə, pentozaları yaratmış oldular. Bu dövr tsiklik olaraq, yəni dövrü olaraq baş verən bir proses olduğu üçün təbii ki biz bunu sikl adlandıracağıq və alimin adı ilə, yəni Kalvin tsikli adlandırmış olacaq və üzvi maddənin sintez olunması bu prosesdə həyata keçmiş oldu və fotosintezin əsas məhsulu sayılan glukoza qaranlıq fazada əmələ gəlir. Bir də fotosintezin yekun tənliyi olacaq. Biz əsas bunu görəcəyik. Digər mərhələlər hamısı birlikdə bu yekun tənlikdə birləşdirilib. Öncə qaranlıq fazada baş verən prosesin tənliyinə baxaq. Karbon qazı 24 molekul hidrogenlə birləşmə əmələ gətirir. 1 mol glukoza və 6 mol da su ayrılır bu prosesdə. Bəs yekun tənliyi necədir? 6 mol karbon qazı, yəni CO2, 6 mol su reaksiyaya girir. Burada işıq görəcək, işıq fazada iştirak edirdi, həm də xlorofilin iştirakı ilə gedir bu proses, yəni xlorofildə gedir. E, Burdan Əsas məhsul olaraq glukoza və əlavə məhsul olaraq oksigen yaranır ki, oksigen də atmosferə xaric olunmuş olur. Bu oldu bizdə fotosintez prosesi. Fotosintez biz yaşıl yarpaqlardan danışdığımız üçün atmosferdə olan karbon qazını mənimsəyir və oksigeni xaric edir. Bu da havanın tərkibinin sabit saxlanmasında mühüm əhəmiyyət kəsb edir sadəcə işıqda oksigen xaric olunur, amma bitkilər də təbii ki, davamlı olaraq özləridən tənəffüs edirlər, yəni oksigendən istifadə edirlər. Qaranlıqda oksigenin xaric olunması, oksigen ifrazı baş verməmiş olacaq və bitkilərin fotosintez prosesi bir daha xar da gedir. Deməli yarpaqdan əgər danışılırsa, yarpağın lətində süngərcə varı, sütüncə varı, parankimada xlorofil var idi və ağızcıqların qapayıcı hücerlərində xlorofil var idi. Həmin bu ə, xlorofildə fotosintez prosesi gedə bilər. Ali bitkilərdə xloroplastlarda baş verir hadisə. Xloroplastların daxili membranları qırışlar əmələ gətirir ki, bunlar da qranları yaradırlar. Qranlar üst-üstə yığılmış lövhəciklərdən, tilakoidlərdən ibarətdir və xloroplastlarda xlorofil pigmenti məs bu tilakoidlərin membranı üzərində yerləşmiş olur. Fotosintez əslində az məhsuldar bir prosesdir. Çox zəyif bir miqdarda üzvi maddə yaranmış olur. 1 saatda 1 kvadrat metr yarpaq sahəsində cəmi 1 qram üzvi maddə yaranır. Yenə də təbii ki, fotosintez zamanı çox az enerjili maddələr olan su və karbon qazından istifadə olunur və daha yüksək enerjiyə sahib olan glukoza hazırlanır, amma bu miqdar yenə də azdır və bu müddətdə bitkilər günəş enerjisindən sadəcə 1 faiz istifadə edə bilirlər ne karbon qazı su işıq və xlorofil iştirakı ilə reaksiyaə girir glukoza və oksigen əmələ gəlmiş olur Fotosintezin məhsuldarlıq düsturunu da yadımızda saxlayırıq və vahidlərini də yadda saxlayırıq. Yəni zaman saatladı, sahə kvadratmetrlədi və əmələ gələn məhsul isə qramla ifadə olunur. Təbii ki, əgər ə, hesablamalarda başqa rəqəmlər verilərsə, biz onlara uyğun çevrilmələri həyata keçirməliyik. Sonra var xemosintez Prosesim. xemosintez prosesi, xemosintez prosesi sadəcə bakteriyalar aləmində baş verən bir prosesdir. Yəni xlorofil olmadan da qeyri-üzü maddələrdən üzü maddələr sintez oluna bilər. Bu cür avtotrof qidalanan canlılara biz dedik xemosintez edicilər deyəcək. Xemosintez edicilər ə, deməli enerji mənbəyi kimi kimyəvi reaksiyalardan ayrılan enerjidən istifadə edirlər. Və bu hadisəni də ilk dəfə Vinogradski kəşf edib, xema kimya deməkdir, sintezdə yenə birləşmə deməkdir bizə kimi sintez burdakı ekzotermik, yəni enerjinin ayrılması ilə gedən reaksiyalarda ə, o sahədə yaşayan bakteriyaların istifadə etdiyi ə, və üzvi maddə sinttez edir, reaksiyalara verəcəyimiz addım. Xemosintez edici bakteriyalara məsələn hansları misal göstərə bilərik? Hidrogen sulfidi oksidləşdirən kükürd bakteriyaları var ki, burada su və sərbəst yenə kükürd ayırmış oldular. Sonra bu kükürd bakteriyaları tərəfindən bu sərbəst olan kükürd sulfat turşusuna qədər yenə oksidləşdirilə bilmir və baxırıq ki, hər birindən enerji, müsbət enerji ayrılır. Bu enerjidən də bakteriyalar istifadə edirlər və qeyri-üzvi maddələrdən yenə karbon qazı və sudan üzvi maddələr sintez edirlər. Burada bu reaksiyaların getməsində səbəb yəni sadəcə enerjinin ayrılmasıdır tərkiblərində toplamaş enerjinin açıq çıxmasıdır. Başqa bir xemosintez edici olacaq, məsələn, hidrogen bakteriyaları. Hidrogen bakteriyalarda hidrogeni oksidləşdirirlər və bu zaman ayrılan enerjidən istifadə edirlər. Yenə sonda gedəcək proses karbon qazından, sudan məsələn istifadə edərək üzvi maddə sintez olunmasıdır. E, və bir də var deməli azot bakteriyaları, yəni nitrifikasiya bakteriyaları ilk öncə nitr amonyakı, məsəl üçün nitritlərə qədər oksidləşdirirlər, yəni HNO2-yə qədər. Sonra başqa bakteriyalar bu nitritləri nitratlara qədər parçalayırlar və ayrılan enerjidən istifadə edirlər. Bunun tam tərsidə gedə bilər, yəni bəzən zülalardan, amonyakdan istifadə edərək parçalanmandı, həyata keçirə bilərlər. Yəni tərkibində əgər əm, deməli nitratlar varsa, azot varsa, azot bakteriyaları burada ə, həmin ə, maddələrin parçalanmasından ayrılan enerjidən istifadə edə bilər. Başqa xatırladıqlarım elə bunlar idi, qeyd götürdüklərim də. Bir də belə dərslikdə əlavələr var. Yəni əm, Bunları bilirsinizmi və hətta bunlar bilmək maraqlıdır məhsulları. Biri dəniz ilbizləri haqqındadır. Deməli bu dəniz ilbizləri yosunlarla qidalanır və biz yosunların da tərkibində xromatoforun olduğunu bilirik. Onlar yosunlardan aldığı xromatoforları bir müddət ə, həmin ə, xromatofordan aldıkları, yəni glukoza miqdarına hesabına ə, qidalanırlar və o xromatofor onların ə, daxilinə kəsdiyi zaman burada ilbiz ə, sanki onu öz ə, belə điyə orqanoid kimi öz bədəninin bir hissəsi kimi qəbul edib bu xromatoforlardan istifadə edərək özünə lazım olan maddələri sintezləyə bilir. Yəni onun ə, orqanizmi həmin ə, xromatoforları əsasən zülal kodlaşdırması həyata keçirə bilir və bu da özünə lazım olan maddələri sintez edə bilir. Təbii ki, bu davamlı olaraq ömür boyu qalmır. Bir müddət istifadə edəndən sonra yenidən ə, xromatoforlar artıq fəaliyyətini itirmiş olurlar. Yenidən qidalanar, yenidən yosunlarla qidalanan təşxix olaraq xromatofor qəbul edənsə uzun müddət bunu davam etdirə bilər. Daha sonra ə, deməli sianobakteriyalarla bağlı artıq bayaq demişdik ki, onlar ə, digər bakteriyalardan fərqli olaraq oksigeni atmosferə xaric edə bilən bakteriyalar idi və bunların da e, fotosintez prosesi fotosintetik membranında baş verirdi. Siyanobakteriyalar özləri e, həm üzvi maddə hazırlayıb, həm də oksigen xaric edə bildikləri üçün onlar digər canlıların yaşaya bilmədikləri mühitlərdə də yaşaya bilirlər və adətən e, göllər üzərində burdakı aşağıdakı şəklimiz buna bir misaldır. Belə göllər üzərindən, ohlurlar üzərində geniş yaşıl örtük əmələ gətirə bilirlər. Yəni bu da suyun çəkilməsi adlanır adətən. Və bir də bir bitki dəri e, yenə dediyimiz kimi günəş enerjisindən sadəcə 1% istifadə etdiyi, amma xlorella yosunlarının isə 12% -ə qədər günəş enerjisindən istifadə edərək fotosintez edə bildiyi haqqında bir məlumat var. Buna görə də e, kosmonaftlar üçün həm qida, həm də fotosintez mənbəyi olaraq e, deməli kosmik gəmilərdə xlorellanın e, yerləşdirilməsi, onların istifadəsinə çalışılır. Belə bu qədərlə də bundan ibarət idi. Sonra gələk energetik mübadilə prosesinə. Energetik mübadilə ə, artıq ə, Deməli, iki cür tənəffüs prosesi var. Bunları anaerob və aerob tənəffüs aiddir və həmin bu tənəffüs proseslərində üzvi maddələrin parçalanması prosesləridir. Enerji bildik ki, fotosintez nəticəsində glukoza yarandı və ondan daha mürəkkəb quruluşlu digər üzvi maddələr sintez olunmuş oldu və həmin bu üzvi maddələrin tərkibində toplanmış enerjidən o ayrılmalıdır bu enerjidir. Ki digər canlılar da həmin enerjidən istifadə edərək özlərinə lazım olan deməli prosesləri həyata keçirə bilsinlər. Çünki canlıda gedən bütün proseslər üçün enerji lazımdır və bu enerji də harda toplanıb üzvi maddələrin tərkibində toplanıb Bizim öyrənəcəyimiz deməli enerji mübadiləsinin 3 mərhələsini deyəcək. Əslində biri hazırlıq mərhələsidir. 2 mərhələdə daha çox enerji ayrılması baş verir. 1-ci mərhələ hazırlıq mərhələsi olacaq. 2-ci mərhələ glikoliz və ya oksigensiz parçalanma mərhələsi olacaq. Yəni burada gliz, şirin, lizis parçalanma deməkdir. Bu natama parçalanma da adlandırılır çünki glukoza burada tam parçalanmır. Və sonuncu isə oksigenli parçalanma mərhələsi olacaq və oksigenli parçalanmada da mitoxondriyanın iştirakı ilə baş verir bu prosesdə mitoxondri iştirak edir. Həmin ayrılan enerjidə harda istifadə olunur? Məsəl üçün canlılar böyümə, inkişaf, bədənin yenidən qurulması, maddələrin daşınması, elektrik potensialı, hərəkət, işıq saçma, bəzi canlılarda bioluminesensiya, yəni bədəndən işıq saçma var ki, bunların hər birində ayrılan üzü maddələrdən ayrılan enerji hesabına həyata keçmiş olur. Dəyimiz kimi canlılarda iki cür tənəffüs hadisəsinə təsadüf edir. Bir, biri atmosfer oksigenindən istifadə olunaraq həyata keçirilən və bunun nəticəsində qida maddələrinin tərkibindən enerjinin ayrılması ilə baş verən tənəffüs buna deyirik e, aerob tənəffüs. Bir digəri isə anaerob tənəffüsdür. Anaerob tənəffüs isə artıq oksigenin olmayan mühitlərdə baş verir ki, bir çox məsəl üçün dağ parazit olan, oksigensiz mühitdə yaşayan canlılar bu cür tənəffüs etmiş olurlar. Yəni enerjini anaerob tənəffüs fəaliyyəti ilə almış olurlar. Deməli enerji mübadiləsinin 3 mərhələsi olacaq. Bunlardan biri dediyimiz kimi hazırlıq, yəni baxda başlanğıc mərhələsi, hazırlıq mərhələsidir. Hazırlıq mərhələsində çox az miqdarda enerji ayrılır və ayrılan enerji də ətrafa yayılır. Adətən bu prosesdə, yəni hazırlıq mərhələsində daha mürəkkəb quruluşlu maddələr sadə quruluşlulara qədər parçalanır. Məsələn, mürəkkəb zülallar amino turşularına parçalanır, mürəkkəb karbohidratlar glukoza və parçalanır. Yağlar gliserin və yağ turşularına parçalanır. Sonra nuklein turşuları nukleotidlərə və s. parçalanırlar. Hazırlıq mərhələsindən sonra ikinci mərhələ glikoliz mərhələsi gəlir. Glikoliz dediyimiz kimi qil şirin liz parçalanma, daha doğrusu glukoz şirin liz parçalanma deməkdir. Glikoliz mərhələsinin bucür adlanmasının səbəbi glukozanın bu mərhələdə parçalanmaya məruz qalmasıdır oksigensiz mərhələ deməyimizin bir səbəbi də proses zamanı oksigenin iştirak etməməsidir. Glikoliz ardıcıl gedən bir neçə fermentlərin də iştirak etdiyi gedən bir neçə reaksiyadan ibarətdir və əsasən glikoliz prosesi sitoplazma içərisində gedir. Demək olar ki, bir çox heyvan hüceyrələri və bəzi mikro mikroorqanizmlərində, hüceirlərində glikoliz prosesinə təsadüf edilib Proses nəticəsində deməli glukoza 2 mol ATP, 2 mol ortofosfat turşusu reaksiyaya girərək 2 mol e, süd turşusunu, 2 mol ATP-i və 2 mol da suyu əmələ gətirmiş olur. Bu reaksiyanın tənliyi bucür yazılacaq və sonda da 200 kilocal enerji ayrılır. Bu ayrılan enerjinin 40%-i, yəni 80 kilocalı ATP şəklində toplanılır. Enerji burda ATP-nin tərkibində udulub saxlanılır. E, qalan 60%-i, yəni 120 kilocalı isə ətraf mühitə e, çıxarılmış olur istilik şəklində ayrılmış olur. E, deməli, bu prosesdə nələr iştirak elədi? Prosesə daxil oldu ADP və ortofosfat turşusu qalığı və reaksiya nəticəsində bu ortofosfatlar ADF ilə birləşərək daha yüksək enerjili ATP əmələ gətirdilər. Glukoza tam parçalanmadı. Yəni tam parçalansaydı karbon qazına, suya qədər parçalanmalı idi, amma baxırıq ki, süd turşusuna qədər parçalanıb. Yəni natamam parçalanıb. Buna görə də proses nataman parçalanma da adlanır. Enerjiesinin miqdarını da yadımızda saxlayırıq. 200 kilojol enerji ayrıldı bu mərhələdə cəmi. Sonra ikinci proses başdır. İkinci prosesə biz oksigenli mərhələ deyəcəyik. Əslində mərhələ olaq üçüncü mərhələsidir. Çünki hazırlıq mərhələsi var idi. İkinci mərhələ oksigensiz, üçüncü mərhələ isə oksigenli mərhələ. Oksigenli mərhələnin baş verməsi üçün mitoxondri və belə də sağlam mitoxondri lazımdır. Bu proses zədələnməmiş mitoxondri membranlarında həyata keçirilir və eyni zamanda mitoxondri matriksi iştirak edir prosesdə. Deməli mitox kondriyin daxilində süd turşusu suyun da iştirakı ilə yenə parçalanmağa məruz qalır və bu zaman karbon qazı ilə hidrogen atomu əmələ gəlmiş olur. Hidrogen atomu biz biz artıq bu fotosintezdən biraz tanış gələcək. Hidrogen atomu daşıyıcı fermentlərin iştirakı ilə mitoxondrinin e, deməli membranının xaricinə çıxır. Membran arası e, boşluqlarda toplanmış olur və burada yenə e, müsbət yüklü olduğu üçün e, müsbət e, deməli enerji yaratmış olur, müsbət elektrik sahəsi yaratmış olur. Daha sonra e, xarici mühitdən e, daxil olan oksigen e, Əsas burada oksigenli mərhələ adlanmasının səbəbi də prosesdə oksigen iştirak etmiş olmasıdır. Oksigen burada elektronunu itirir və daha doğrusu elektronlarla reaksiyaya girir, hidrogen itirilmiş elektronlarla reaksiyaya girir və elektronlar oksigenə birləşərək mənfi yük əmələ gətirmiş olurlar. Bu da oksidaza fermentinin iştiraki ilə baş vermiş olur əmələ gəlmiş ə, deməli yenə bir tərəfdə ə, mənfi yük, digər tərəfdə isə müsbət yük yaranmış oldu. Ə, yenə membranın hərəkət tərəfində potensiallar fərqi yaranmağa başlayır. Potensiallar fərqi 200 millivolta çatdıqda yenə proton kanalı, təbii ki, ATP sintaza fermentinin iştirakı ilə ə, proton kanalı açılır. Ə, fermentlər ə, buradan ə, yenə hidrogenin keçişini hidrogen protonlarının e, mütaxondrin daxilinə doğru keçməsini təmin etmiş olurlar. Yenə hidrogenlər keçən zaman burada enerji ayrılır. Ayrılan enerjidə ADF-in özündə fosfat turşusu birləşdirməklə ATP əmələ gəlməsinə səbəb olur. Yüksək miqdarda enerjili ATP sintez olunur bu fazada, yəni oksigenli mərhələdə, sonuncu fazamızda. Oksigen prosesdə iştirak etdiyi üçün də dediyimiz kimi oksigenli mərhələ adlandı. İstukun tənliyi necə olacaq oksigenli mərhələnin? Hı. Deməli, süd turşusu Oksigenlə reaksiyaya girəcək. Reaksiyada ADP və yenə ortofosfat turşusu qalığı iştirak edəcək. Sonda reaksiya nəticəsində karbon qazı, ATP, su və 2600 kilojol da enerji ayrılmış olacaq. Bu da oldu oksigenli mərhələnin ə, bizə verdiyi belə deyək enerji əmələ gətirdiyi maddələr həmin burda yaranmış enerjinin də 1160 kilojol istilik şəklində ayrılır. 1440 kilojol isə enerji halında toplanır. Əgər bunların rəqəmlərini yadda saxlamaq sizin üçün çətindisə belə bir yol deyim. ATP-nin molekulunu 40-a vurmaqla ATP-ə nə qədər enerji düşdüyünü də rahatlıqla tapmaq olur. Məsələn, digər prosesdə birinci burda xatlı baxaq. Deməli ATP-nin enerji e, molekul kütləsi 2-dir. 2 mol ATP var. Vururuq nə qədərdir enerji dedim 40-a. Elədi 80 baxırıq ki, ATF enerjisi 80-dir. Keçdik digər mərhələyə. Burda isə ATF-in əmsalı 36-dır. 36-nı bu dəfə vuracağıq 40-a. Bu da bizə verəcək 1440 kilojol ATF enerjisi. Bir də bu iki tənliyin birləşməsindən əmələ gələn yekun tənlik var. 1-ci və 2-ci prosesləri birləşdiririk. Yəni glikoliz prosesini və oksigenli oksigensiz və oksigenli mərhələlərin reaksiyalarını bir-birilə birləşdirib yekun bir tənlik əldə edirik. Birincidə 2 iki ATP, ikincidə 36 ATP idisə, toplayırıq, olur 38 ATP. Birincidə ə, su 2 iki idi, ikincidə 36, ə, daha doğrusu 40 2 dənə sudu toplayırıq, olur 44. Yəni yekunlaşdırırıq iki reaksiyanı bir-biri ilə birləşdirib yekun tənlik əldə etmiş oluruq. Sondakı tənliyimiz də belə olacaq. Deməli glukoza, oksigen, 38 mol H2O, 38 mol ortofosfat turşusu reaksiyaya girir 6 mol Karbon qazı 38 mol ATP, 44 mol su və 2800 kilocalda enerji ayrılmış olur. Hər mərhələdə ayrılan enerjinin miqdarı ATP və istili şəklində nə qədər düşür, bu da yenə dərsli də cədvəl şəklində verilib. Bir də baxaq. Oksijensiz tənəffüsdə, yəni glikolizdə 200 kilocal enerji ayrılırdı. Bunun 80-i ATP, 120-si istili şəklində. Oksigenli tənəffüs prosesində 2600 kilocal enerji ayrılır. 1440-ı atəf şəklində 1160 kilojul olsa, istili şəklində. İkisi birlikdə toplananda, yəni biz bunlar alt alt-alta toplasaq bizə 2800 verir. Yenə bunları alt-alta toplasaq bizə 1520 verir. Bunları da topladıqda 1280 vermiş olur və yekun tənlik ortaya çıxır. Bu da oldu bizim deməli ə, enerji mübadiləsi mərhələmiz. Bu qədər.